gün mən sizi görkəmli şairimiz Mirzə Ələkbər Sabir haqqında məlumatlandıracağam. Ələkbər Zeynalabdin oğlu Tahirzadə 1862-ci il may ayının 30-da Şamaxıda anadan olmuşdur. Atası kiçik sahibkar idi və oğlu 8 yaşına çatanda çobanlıq etməsin deyə onu mollaxanaya qoymuşdu. Sabir 12 yaşına qədər mədrəsədə oxumuş, sonra 1874-cü ildə Bakı Quberniya Məclisinin Şamaxıdakı ruhani məktəbində maarifpərvər şair Seyid Əzim Şirvaninin yeni üsullu məktəbində oxumuşdu. Müəllimi Seyid Əzim Ələkbərə fars dilindən şeirlər tərcümə etdirir və onu istiqamətləndirirdi. Eləcə də onun tərcümələri ilə yanaşı, orijinal şeirləri də oxuyub, redaktə edirdi. 20-ci əsrin əvvəllərindən başlayaraq Sabirin şeirləri mətbuat səhifələrində görünürdü. 1903-cü ildə Şərqi Rus qəzetində onun şeiri çap olunmuşdur. 1906-cı ildə isə o, Molla Nəsrəddin jurnalının ən fəal müəlliflərindən biri oldu. 1908-ci il aprel ayının 11-də Bakı Quberniya Ruhani İdarəsində imtihan verən şair may ayının 7-sində Tiflisə gedib Qafqaz Şeyxülislam İdarəsindən ana dili və şəriət müəllimi diplomunu aldı. Həmin ilin sentyabr ayında Mirzə Ələkbər Sabir Ümid Məktəbini açmağa müvəffəq olur və bu məktəbdə 60-a qədər şagird oxuyurdu. Məktəbdə Azərbaycan dili, fars dili, hesab, coğrafiya, təbiətə dair məlumat verilir, Quran və şəriət dərsləri tədris edilirdi. Qaraciyər xəstəliyinə tutulan Mirzə Ələkbər Sabir 1910-cu il sentyabr və noyabr aylarında Bakıda müalicə olunmuş və xəstəliyinə əlac tapılmadığı üçün Şamaxıya qayıtmışdır. Daha sonra Cəlil Məmmədquluzadənin köməyi ilə Tiflisə getmiş, orada müalicə olunmuşdur. Lakin müalicələr üçün görülən tədbirlər müsbət nəticə verməmişdir və böyük satirik şair Mirzə Ələkbər Sabir 12 iyul 1911-ci ildə Şamaxıda vəfat etmiş və 7 Günbəz qəbristanlığında dəfn edilmişdir.